Çağdaş təhsil yenə də iş başındadır. Çəkimlərimiz davam edir. Göyçayın ulaşılı Şıxlı kəndindəyik. Bugün Naxmedovla ailəsindəyik. Minnətdaram sizə, ailənin başçısı Əjdər müəllim. Əjdər müəllim, sizi xoş gördük. Minnətdaram sizə ki, bizi belə xoş qarşıladınız, gülər üzlə qarşıladınız. Bugün Göyçərə balamız üçün gəlmişik. Göyçərə Naxmedova ulaşılı deməli kənd tam orta məktəbinin Şıxlı kənd tam orta məktəbinin 10-cu sinif şagirdidir. Nümunəvi və qabaqcıl şagirdlərin siyahısından seçilmişdir. Bizim əməkdaşlarımız daha öncə o məktəbdə olmuşdular və belə deyim Gülçərə, sənin savadlı şagird olmanı bilmişlər, müəyyən eləmişlər. Buna görə də səninlə bağlı çəkilişə gəlmişik. İnşallah bax bu göstərilən belə deyim Çağdaş Təhsil jurnalının xüsusi buraxılışında biz öncə Gülçərə şagirdimizi işıqlandırmaq üçün buradayıq. İşıqlandırmaq istəyirik və əsasən də reportaj hazırlayırıq. Gülçərə, zəhmət olmasa əvvəlcə özünü təqdim edə bizə. Mən Gülçərə Rəhmətova, Əjdər qızı, 10 sinifdə oxuyuram. Azərbaycanda yaşayadığım üçün təbii ki də fəxr edirəm buna. Gülçərə, bax, bilirəm ki, səndən söhbət elədik, həm də sənin, belə deyək, tərcümə halın bizdədir. Biz bilirik ki, sən inşallah məktəbi bitirdikdən sonra artıq demək olar 10-cu sinifi başa vurmuşsan. Hal-hazırda onlayn dərslər keçirsən, amma xüsusi müəllim yanına gedirsən hazırlığa. Dərslərin uğurla başa vurursan, ilində uğurla başa vurursan, bu münasibətlə səni təbrik edirəm. Hər uşaq buna nail ola bilmir, hər uşaq valideynin, belə deyim, qürur mənbəyi ola bilmir, başlanıcı edə bilmir, amma sən bu iki günə evlat kimi bunu qazanmışsan. İnşallah, bilirəm ki, sən həkim olmaq istəyirsən, psixolog olmaq istəyirsən. Bax, nə tövsiyə edərdin bizim o şagirdlərimizə ki, balda qalan, sənin kimi nümunəvi ola bilməyən şagirdlərimizə? Nə söz bax kameramız vasitəsində, nə söz deyə bilərsən ki, çalışqan olsun? Hər şey insanın özünün asılıdır. Əgər həyatımızın ailədən ayrıldıqdan sonra daha yaxşı olmanı istəyirsə, çox çalışmalıyıq. Yəni, insan hər şeydən əvvəl özünü fikirləşməlidir, özünü düşünməlidir. Özünü sevən insan böyük ehtimalla gələcəyini yaxşı keçirlər. Yəni, ona görə birinci özümüzü sevməliyik, sonra da ona görə həm çox çalışacaq, həm də daha bacarıq olacaq. Daha bacarıq olacaq. Xarada müəllimlərin bacarığını, əziyyətini yerə vurmaq əslə olmaz, çünki onlar çox böyük zəhmət var. Təbii ki, sənin ailənin sənin arxanda durmaları, sənə dəstək olmaları səni bir başqa cür təkan verir bugünkü bu zirvəyə qalxmağında. Eyni zamanda sənin çalışqanlığın çox önəmlidir ki, bax, sən özün üzərində çox çalışmırsan, tutulur demiş, pes etmirsən, yəni buraxmırsan, dərslərindən heç geriyə qalmırsan, mütəmadi olaraq səmərəli şəkildə istifadə edirsən vaxtından, amma müəllimlərinin də əziyyəti təbii ki, zəhməti rolu çox böyükdür, əvəz olunmazdır. Ən çox sevdiyim müəllimə, ən çox sənə qayğıda yanaşan müəllimə və ibtidai sinif müəllimi başda olmaqla, adlarını bizimlə paylaşa bilərsən. Allah rəhmət eləsin, mənim ibtidai sinif müəllimim rəhmətli oldu. Allah rəhmət eləsin. Onun ən çox sevdiyim müəllimim o idi, yəni... Adı nə idi onun? Səfa Əmərli. Allah rəhmət eləsin. Bəli. Onu ən çox sevirim mən məktəbdə belə. İbtidai sinif müəllimi. Təbii ki, ilk ana vətən kəlməsini yazmağa o sənə öyrədib. Bütün ibtidai sinif müəllimlərinə sağ olsun. Necə də bütün müəllimlərinə sağ olsun. Bəs bu iki gündə sənə bir başqa cür yanaşan müəllimə. Mən əslində heç bir müəllimim arasında fərq qoymaq istəmirəm. Hamısının özünün xüsusi bir yeri var. Doğrusu da bu. Bir şagird həyatında. Amma belə deyək, mənim üçün belə ən önəmli müəllimlərdən biri valideynlərindən sonra. Azərbaycan dili ədəbiyyat müəllimi, matematik müəllimi. Ümumiyyətlə Gülçərə, bütün müəllimlərimə sənə buradan təşəkkürümüzü bildiririk. Çağdaş Təhsil redaksiyası olaraq. Sağ olsunlar, var olsunlar ki, sənin bu belə deyim, zirvəyə çatmanda əməklərini bacardıqları qədər sərf ediblər. Və sən bu nailiyyəti əldə eləmişsən. Mən bilirəm ki, müəllimlərin sənlə fəxr edirlər. Sən məktəbin də baş ucalığısan, eləcə də müəllimlərinin və bu iki günə yanınızda əyləşən, masa başında oturan əzizlərinin, ailə üzvlərinin, atanın, ananın baş ucalığısan. Sən də sağ ol ki, bax, əziyyəti yerə vurmursan. Qələbə münasibətdə səni təbrik edirəm.
bir baş olarak mevzuya giriş etmek istedim. Çünkü renk dolu bu galiba mevzusuna bağlı ve bir geleceğin psikologu ikinci senin fikirlerini almak çok önemli bence tabii ki. Sen danış. Qələbə hamımızın məncə həyatında böyük dəyişikliklər elədi. Üzr istəyirəm, bax, müharibədən öncə və müharibə ərəfəsində və müharibədən sonraki fikirləri paylaş. Müharibədən əvvəl normal həyatımızda, yəni əvvəllər, həmişə nə edirdik, qeyd edirdik ki, bizim şəhərlərimizdə işğal günlərini hüzünlə qeyd edirdik, qərənfillər qoyurduq, qara gün deyirdik 10 günlərə. Matəm günə inanılmıyordu dövlət səviyyəsində, belədir. Amma indi, yəni müharibə ərəfəsində qürurluyduq ki, artıq ordumuz ilə ilə axır ki, Ali Başkomandan, Cənab Prezidentimiz İlham Əliyev əmr verdi ki, buyurun. Torbaqlarımızı alın, nəhayət. Bəli, cəmatın da səbir artıq gəməkdir. Deyil, şüarlarımız var idi, vur, ket, səngəri, Azərbaycan əsgəri deyildi, Qarabağ bizimdir, bizim olacaq deyildi. Bəli, bəli. Amma indi bizim oldu. Bizim oldu. Qarabağ bizim idi. Bizim idi. Sadəcə olaraq biz o Qarabağa ayağımızı basa bilmirdik, o Qarabağın qoxusunu ala bilmirdik, amma bu iki gündə əsgərlərimizin ayaq izləri var orada, əsgərlərimiz orada yallı gedirlər, əsgərlərimiz orada musiqi qoyub oynayırlar və bunu videolardan, paylaşımlardan görürük. O qədər qürur verici bir his yaşatdılar ki bizə, bütün əsgərlərimizə mən can sağlığı arzu edirəm. Bir daha istifadə edirəm fürsətdən, şəhidlərimizə Allahdan rəhmət edirəm. Vətən uğrunda ölən varsa vətəndir, yəni müharibə varsa şəhid qaçılmazdır. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah yaralı əsgərlərimizi qorusun, şəhidlərimizin də ailələrinə başsağlığı verir və Cənab Prezident İlham Əliyev başda olmaqla bütün bu müharibə mövzusunda əziyyət çəkən, əməyi keçən generalından, polkovnikindən, nazirindən tutmuş hər kəs sağ olsun. Gülçörə, belə deyim də, ailən, yəni ki, təhsilindən əlavə bir məşğuliyyəti yoxdur. Bir təhsilin, əlavə təhsilin yoxdur. Sadəcə olaraq hazırlıqlara gedirsən, düzdür mü? Yəni, musiqi kimi, idman kimi bir əlavə maraqlandığın digər ikinci bir təhsil yoxdur. Amma rəfiqələrim var. Gözəl vaxtını səmələni keçirdin rəfiqələrim var. Bir-bir dərslərinizə, birbirinizə dəstək olduğunuz rəfiqələrim var. Bəs ailədə dərslərinə bağlı kimə müraciət edirsən bir çətinliyim olanda? Yəni, təbii ki də bacıma. Bacına. Deməli, bacını bizə təqdim edir və bacını biraz öz haqqında danışsın. Danış. Öz haqqında danış. Adım Qəmzədir, 19 yaşım var. Üniversitetdə oxuyuram, Azərbaycan Dövlət Aqrar Üniversitesində. Əzaz sözü. İnşallah yəqin ki, bunu davam etdirmək fikriniz də var. Qəmzə xanım. Online dərslər keçirik hal-hazırda. Hal-hazırda onların dərsinə keçirir. Təbii ki, bu pandemiya və müharibə şəraiti biraz məhdudiyyət yaradı, amma sizlərin savadlı olmağınızın nəticəsidir ki, bu bir həvəsdən düşmüşsünüz. Dərsə olan bu bağlılığınız bitmir, tükənmir. Təbii ki, eləmir, bacı kimi yəqin ki, Gülçövənin oğluna sevinirsən. O da sənin oğluna sevinir. Çünki bizə yol boyu da dedi ki, mən bacımı oxşamaq istəyirəm, idealım bacımdır. Yəni, bacım kimi, yəni belə deyim də, savadlı olmaq mən də arzumu istəyəndir. Təbii ki, o da səndə geridə qalmır. O da öz zirvəsindədir, nailiyyətindədir. Və sizi böyüdən, bax, sizə bu cür təkan olan ata, ana sağ olsun. Atanız, ananız da bizlərdir. Təkrarən sizdən, bax, özünüzü təqdim etməyinizi xarş etməsinə. Özlərdən. Mənə də məcləyət bağlıdır. Ulaşıq, ölkə sakiniyə. Üçün gündə sizə xoş gəlmişsiniz, Allah canım, sağlıq. Səkinlikə də uşaqları da, gələcəyimizi də şıqlandırmaqdan ötə ilaq yaxşılı işlər görürsünüz, Allah canım, sağlıq. Üçün gün millətimizin, Azərbaycan xalqın hamısının qəlbə münasibəti təbrik edirəm. Cənab Prezidentimiz çox sağ olsun, Allah razı olsun ondan. Neçə illərin həsrəti axır ki qırıldı, sonu qoydu və Azərbaycan xalqı sevindi. O sevincili günləri biz yaşadıq. Biz istəyirəm, davamlı olaraq yaşayaq, şükür Allah, büyük şükürəm, min şükürəm. Allah şəhidlərimizə min rəhmət edəsin. Onların atasının analarını da Allah can sağlığı versin. Onlar bir başqa bir sevilsinlər ki, onların oğulları vətən uğrunda şəhid oldular. Ondan gözəl zirvə yoxdur. Bəli, ondan gözəl zirvə yoxdur. Onlar ataların analarını çox düzgün fəxr edilərdilər. Həddindən artıq, bəli. Elədir.
minnətdaram sizə. Mən də sizi təbrik edirəm. Gələcəyimiz, yəni o əsgərlərimizdən quruldu. Gələcəyimizi qurdular. Cənab prezidentin əmri ilə, cənab prezidentimizin göstərişi ilə Azərbaycan Respublikası işğallar azad oldu. Qarabağ azad oldu inşallah. Allah əsgərlərimizin canını sağ eləsin. Bütün bu işlə əmək olanların Allah canını sağ eləsin. Allah ömür versin. Allah sizin canını sağ eləsin. Çox sağ olun. Əcdəm əli, bugünkü gündə Gülçörə balamıza görə sizin qapınızı döyüşü təbii ki. Gülçörə balamızı belə salatda gözəl yetişdirdiyiniz üçün ilk olaraq, valide olaraq sizin böyük əməyiniz var. Buna görə minnətdarıq. Ki, vətənimizə xeyirli evlad yetişdirirsiniz, salatda evlad yetişdirirsiniz. Eləcə də müəllimləri başda olun. Müəllimlərimizin sayəsində var. Bizim məktəb müəllimləri, ümumiyyətlə, keçmişindən indiyə qədər də çox salatlı məcələr olublar. Həm də mübariz müəllimlər olublar. Uşaqlar biz uğrunda yaxşı əziyyət çəkirlər, Allah canlarını sağ eləsin. Yəni əziyyət çəkirlər. Biz də əziyyət onlara kömək edirik ki, yəni uşaqlarımız daha yaxşı oxusunlar, gələcəkləri qursunlar, inşallah Azərbaycanın gələcək uğrunda çalışsınlar, qursunlar. Savadlı insanlardan biri olsun. Düz bəzərməm, düz buyurursunuz. Bax, bu Gülçörənin yəqin ki, psixoloq, gələcəyin psixoloq olaraq dəstəkləyirsiniz o ixtisası seçmək üzrə. Bax, nə arzu dua edərdiniz, ata kimi nə xeyir dua edərsiniz? Arzu edirəm ki, bütün valideynlərin balaları savadlı olsunlar. Bizimkilərin içərisində. İstəyirəm ki, ürəyinə arzu edirsə, hansı həddə gedib çatmaq istəyirsə, nail olsun inşallah, Allah qoysun. Azər xanım, sizə xoş gördük. Minnətdarıq, əziyyət çəkdiniz bizim üçün. Bütün nemətləri bizim üstə olsun. Təşəkkür edirəm, minnətdarımız. Balanızın xeyir günündə buradayıq. Allah daim sizə xeyir işləri, babələ çəkli işləri nəsib eləsin. Biz də Çağdaş Nəsir redaksiyası olaraq gəlmişik Gülçörəni və bu iki günü işıqlandıraq. Siz də bir ana kimi xeyir dua verin. Nə deyə bilərəm? Mən onun bütün dəstəkləm, onun nailiyyətlərinə görə təhv edirəm. Mən inanıram ki, o yaxşı bir zirvəyə qalxacaq. Həmişə zəfər çalacaq. İnşallah. Mən də arzu edirəm Gülçörə sənə ki, daim yolun açıq olsun, uğurların bol olsun, həmişə ailəni fəxri olasan, vətənimizə xeyirli evlad kimi böyüyürsən, bundan sonra da böyüyəsən. Və son bir sualım var sənə. İnşallah gələn nailiyyətini işğaldan azad olunmuş hansı torpağımızda istəyərsən işıqlandıraq. İnşallah o zaman sizin i̇nşallah, də Atan Əcdər müəllim, Anan Raziyə xanım, bacın da Qəmzə, inşallah sənin digər qardaşın da var. Hı. İki qardaşın var hətta, qardaşların da sağ olsunlar ki, bax, onlar da sənə dəstək olurlar. İnşallah bütün ailəlikcə biz də gəlib oturarıq Şuşada sənin nailiyyətlərini işıqlandırıb, çəkilişlərini eləyərik. Təbrik edirəm bir daha, uğurların bol olsun. İlk öncə hər kəsə salamlar. Bugün biz Elgün balamızın evində qonağıq, Elgün şagirdimizin evində qonağıq. Qonaq olmamızın əsas səbəbi hal-hazırda gördüyünüz bu şagirdimizin nümunəvi seçilməkdir. İlk öncə özünə təqdim edərdimizə, adının soyadın hansı məktəbdə oxuyursun? Mən Elgün Məmmədov, Çürgə səhvəsində Həkəmçir rayonu Hacı Zəminətin Tağıyev adına 2 saylı tam orta məktəbdə oxuyuram, 9-cu sinif şagirdiyəm. Çox gözəl. Oxuduğun məktəbdə ən çox sevdiyin fənlərin hansı vardı? Mən əvvəl biologiya ilə maraqlanırdım. Ondan sonra coğrafiya həvəsim artıb, riyaziyyat, coğrafiya, xarici dillərlə məşğul olmuşam. Çox gözəl. Xarici dil olaraq ingilis dili, rus dilini çox sevirsən. Çox gözəl. Və sevdiyin müəllimlərin hansı vardı? Biologiya müəllimim Durdana müəllimə, riyaziyyat müəllimim Rasimə müəllim, coğrafiya müəllim Zaməddin müəllimə, rus dili müəllim İradə müəllimə. Çox gözəl. İqtidar sinifi də Kürt qəsəbəsində. Elgün, məktəbdə ən çox sevdiyim müəllimlərin hansılardır? Coğrafiya müəllimim Zaməddin müəllim, rus dili müəllimi İradə müəllimə, riyaziyyat müəllimim Rasimə müəllimə və biologiya müəllimim Durdana müəllimə. Çox gözəl. İqtidar sinif müəllimlərini söyləyə bilərsən misin? O da Məmmədova Məhzə müəllim. Məhzə müəllim. Bilirsən ki, düzdür.
İndi sən az öncə söylədin ki, sənə hansı fənlərdə tədris edən müəllimlər, hansılar daha çox olaraq sevirsən. Bu bir tərəfə. Bilirsən ki, uşaq hər hansı bir şagird birinci məktəbə gedəndə, addımlayanda, əlifbanı öyrənəndə ən çox qidasın müəllimi ona köməklik göstərir. Ən çox şagirdin bütünləşməsində qidasın müəllimin əməyi böyükdür. İstərdim mi buradan həm qidasın müəlliminə, həm indi 9-cu sinifə qədər sənə dəst deyən ən sevdiyim müəllimlərinə həm salamlarımızı çatdıraq, bundakı təşəkkürlərimizi çatdıraq. İlk olaraq Məhrizə müəllimin mənə riyaziyyatı sevdirdi, riyaziyyatı öyrətdi. Ona çox sevgimi, təşəkkürümü bildirirəm və 9-cu sinifə qədər mənim dərs deyən bütün müəllimlərə təşəkkürümü bildirirəm. Çox gözəl, bir də Çağdaş Təhsil Redaksiyası adından həm sənin sevdiyin müəllimlərinə, elçi də Respublikamız üzrə müəllimlik peşəsinin şərəfi ilə, layiqəti ilə yerinə yetirən hər bir şəxsə həm təşəkkürlərimizi bildirir, həm də salamlarımızı göndəririk. İlk gün, bugün hansı peşəni sahib olmaq istəyirsən? Mənim ikinci qrupa marağım var, coğrafiyası, coğrafiyaşünas istəyirsən. Onlar bu sənə bir anlıq həvəsdir, yoxsa uşaqlıqdan? Yox, uşaqlıqdan həkim olmaq istəmişəm. Ondan sonra 6-cı, 7-ci sinifdə coğrafiya fənnə üstündə çox durdum. Coğrafiya həvəsim artdı, coğrafiya şünaslığa həvəs göstərirsiniz. İnşallah istədiyin peşəyə nail olarsan, biz də səninlə qürur duyarıq. Yanında İzməz səni qısaca olaraq tanıdım. İstərdim ki, bir ailə təkmin haqqında da bizə məlumat verirsən. Atan, anan, evdə neçə uşaqsınız? Biz atam Məmmədov Nail, anam Novruzəliyev Ceyhunə və iki bacım var, Məmmədova Fidan, Məmmədova Yağmur. Bacım 5-ci sinifdə oxuyur, digəri balacadır, Baxçıya gedir. Fidan səndən eyni məktəbdə oxuyur. Hə, eyni məktəbdə oxuyuruq. Mən iddiasiyyət müəllimim, onu da sinif müəllimi oldu. Çox gözəl. Bir böyük qardaş kimi Fidan bacına dəstlərində və ya hansı bir çətinliyində köməkli göstərmirsən? Göstərirəm, amma mən yəni ki, başqasını dərs başlasanlarda biraz problemliyəm, yəni fikrimi çatdıra bilmirəm. Nə qədə olsa, yəni ki, bir bacının dayağı həm atasıdır, həm qardaşıdır. İnşallah bacını həm dərslərində, həm həyat yolunda, həmşə arxa dayaq olarsan. Yanımda əyləşən evin ağ bir ağsaqqalıdır. Özünüzü təqdim edərdiniz? Novruz Aliyev hakim, Həsrət oğlu. Həsrət oğlu. Eydin balamızın ana atasısınız. Çox gözəl. Bir ata kimi, bir baba kimi hər zaman bilirəm ki, əslində siz öz vəzifələrinizi yeni yetirmişsiniz, öz övladlarınızı böyütmüşsünüz, təhsil etmişsiniz. Bu bir tərəf. Amma deyirlər ki, həmişə nəvə baladan şirindir. Bir nəvə kimi, Eydin balanıza nə arzularınız var ürəyinizdə? Eydin balama onu arzulayıram ki, istəyinə nail olsun. Ürəyi nə istəyir, hara getmək istəyir, nail olsun. İnşallah bir nəvə kimi hər zaman sizi qürurlandırar. Siz də eləcə də həm bu saqqalınızın həyat yoldaşısınız və eləcə də ana nənəsisiniz. Özünüzü təqdim edərdiniz? Qasımova Hürrə Mustafa qızı. Elgünün nənəsiyəm. Mən çox sevindim. Elgün Allah eləsin. Yaxşı sədələri hər yerə yayıbsın. Nənəsi, babası sevinsin. İnşallah. Biz çox sevindik, xoş gəlibsiniz. Bizim Elgün ilk nəvəmizdir. Elgün Allahdan istəmişəm ki, səsi ucalardan gəlsin. İstədiyinə nail olsun. İstədiyinə qismət olsun, nail olsun. Nənə baba çox sevinsin. İnşallah həm Elgün balanız, nəvəniz, eləcə də digər nəvələriniz hər zaman sizin qürur yeriniz olar, hər zaman sizin başınızı ucu edər. Biz sizin evinizə yaxınlaşanda həqiqətən də hakim babamızın necə bir gözəl insan olduğu, ailə başçısının olduğunu biz eşitdik. İnşallah bir nəvə kimi hər zaman sizin yolunuzu gedər, atasının yolunu gedər, gözəl bir ailə başçısı olar, vətənimizə layiqli bir övlad olar. Biz hal-hazırda Şəmkir rayonunda, düzdür mü? Kür qəsəbəsində. Fərqi yoxdur, Şəmkirli olaq, digər zonadan olaq. Hər birimizin qəlbi vətənimiz üçün çırpınır, dağlı Qarabağımız üçün çırpınır da, çünki bizim yaralı yerimiz idi. Elgün, neçə faiz torpaqlarımız ermənilər tərəfindən işğal olunmuşdu? 1991-dən bəri 20 faiz torpaqlarımız işğal oldu. O torpaqların adlarını söyləyə bilərsən?
Xocalı, Xocavənd, Laçın, Ağdərə, Ağdam, Xocavənd, Cəbrayıl, Füzuli, Şuşa, Kəlbəcər, yəni ən əsas Şuşa. Çox gözəl. Diqqət etmişsə, az öncə söylədim ki, neçə faiz torpaqlarımız ermənilər tərəfindən işğal olunmuşdu. Bir zamanlar işğal altındaydı. Düzdür, Dağlıq Qarabağ bizim idi. Tarixən də biz bunu sübut etmişdik. Biz heç kimin torpağında gözümüz yox idi. Sadəcə biz o torpağa gedə bilmirdik. O torpağın suyundan, vətənin suyundan içəmirdik. Torpağına addım ata bilmirdik. Yaralı yerimiz idi. Hər zaman qəlbimiz onun üçün darıxır və Allah şükürlər olsun ki, 30 ildən sonra artıq biz torpaqlarımızın çox hissəsini əldə etmişik. Həm ordumuz tərəfindən, həm də Sabi Ali Baş Komandanımız Cənab İlham Əliyev tərəfindən. Sən də gələcəyin bir vətəndaşsan, gələcəyin bir əsgərsən. Deyirsən ki, bu yaxınlarda biz müstəqillik xəbərini eşitdik. O müstəqillik xəbərini eşitəndə hansı hisslər keçirdin? Əvvəl mən çox sevindim. Gecə saat 6-da qalxdım. Cənab Ali Baş Komandan İlham Əliyevin çıxışını gözləyirdim. Ermənilər kapitulyasiya məcbur edirlər. Qarabağ azad oldu. Mən çox dərin hisslər keçirdim. Sevincimdən bilmirdim nə edeyim. Ya, sən bilirəm ki, səni başa düşürəm. Sən təkcə bu hissi sən keçirməmsin. Ümumi Respublika özəl keçirmişik. Həqiqətən də qürur verici bir andı. Mənim, siz nə hisslər keçirdiniz? Bilirsiniz ki, əslində biz əvvəllər, bizim oxuduğumuz vaxtlarda, yaşadığımız dövrdə biz yarı bir Azərbaycan, vahid bir dövlətdə yaşamadıq, vahid bir dövlətin təhsilini almadıq. İndi Allah şükür, bundan bizdən sonra gələn nəsillər vahid bir dövlətdə təhsil olacaqlar. Mən özüm 80-82-ci illərdə Əfqanistanda suruş deyiləmişəm. Ondan sonra 93-94-də Qarabağ müharibəsində iştirak eləmişəm. Hal-hazırda bu qələbəni mən işləndə çox sevindim. Gecə saat 3-də qardaşım oğlu Şuşada döyüşür. Götdüm qardaşıma zəng elədim ki, nəyimizdən dedi, yatır. Bu vaxtı xeyir, nəyə zəng edibsə? Dedim, Şuşamız alındı, Qarabağımız alındı. Xəbərim var mı? Dedi, yox, haç kanalın dedi, gedir. Dedim, kanalın hamısından Şuşa gedir, Qarabağa gedir. Ali Baş Komandanımıza çox təşəkkür edirəm. Bu Azərbaycan millətini bu qədər sevindirdi. Bəli. Sağ olsun. Bu sevinci hamı yaşadı. Həqiqətən də zaten Azərbaycan xalqı bir idi, bütöv idi. Amma yenə də biz bu qələbə vaxtında, bu 44 gün ərzində gedən müharibədə hər kəsin bir olduğunu biz yenidən sübut elədik. Sağ ol. Yəni biz az öncə söylədiyim kimi heç bir dövlətdən torpaq istəmirdi. Özümüzə məxsus olmaq istəyirdi. Və yenidən tüm dünyaya həqiqətən də sübut elədik ki, Azərbaycanın güclü bir ordusu var, əskəri var, Ali Baş Komandanı var. Və bir də hər hansı bir dövlət bizim torpağımıza göz diksə, yenə də özünə layiq olan cavabı alacaq. Hər zaman biz onsuz da vətənimizdən qürur duymuşuq. Bizim Heydər Əliyev, Allah rəhmət eləsin, ulu öndərimizin bir sözü var idi. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Yenidən həqiqətən də biz fəxr edirik ki, Azərbaycanlıyam. Belə bir gözlü ordumuz var. Ən sonda istərdim ki, bir nənə kimi, bir baba kimi, həm də valideynlərinə, müəllimlərinə təşəkkürlərimizi bildirək ki, belə bir savadlı evlat yetişdirmişsiniz. İnşallah adı istədiyi peşədən səslənər. Bizə deyək ki, bir zamanlar Elgin balamızın evində qonaq idi, onun çəkilişini eləyirdi. İndi isə gözəl bir hüquqşünasda, dövlətimizə qulluq edən bir hüquqşünasda hər zaman valideynlərin qüruru olasan, çünki sənin həyat yolun daha bundan sonradır. İnşallah üniversitetə girməyə var, o peşənə layiqincə yerini yetirməyə var. Sənə həyat yolunda uğurlar diləyirəm. Atdığın hər addım uğurlu olsun, getdiyin hər yolda özün kimi nurlu şıxlı olsun. Hər birinizə, bugün sizin evinizdə qonağıq, bənzi bizi açdığınıza görə, qapınızı açdığınıza görə təşəkkür edirik. Və ikinci təşəkkürümüzdə belə savadlı vətənimizə layiqli olmaqlar yetişdirirsiniz. Sağ ol.
Gazetesi redaksiyası bugün de yeniden iş başındadır. Biz bugün Şəmkir rayonunun Kür qəsəbəsində Hacı Zeynalabdin Tağıyevadan 2 sayılı tam orta məktəbin 3-cü sinif şagirdi İskəndər Hüseyin Rauf oğlunun evindəyik. Hüseyin, səni xoş gördük. Xoş Bax, bizim əməkdaşlarımız sizin 2 nömrəli tam orta məktəbinizdə olmuşlar. Sən də nümunəvi və qabaqçıl şagirdlərin, savadlı şagirdlərin belə deyim, siyahısından seçilmişsən. Bu münasibətlə səni təbrik edirəm Hüseyin. Sağ ol. Sən də sağ ol. Sağ ol ki, bax, yaxşı oxuyursan, sağ ol ki, savadlısan, müəllimlərinin məktəbinin başını uca edirsən. Hüseyin, bax, ilk öncə istəyirəm özünü təqdim eləyəsən. Bax, üzünü tut kameramıza, özün özünü təqdim elə, qoy səni tanısınlar. Sən salam, mən Hüseynəm, İskəndər Hüseyin. Atan adı nədir? Rauf. Rauf oğlusan. Neçə nömrə məktəbdə oxursan? Üçüncü sinif. Neçə nömrəli məktəbdə? İki. İki sayılı tam orta məktəbdə oxursan. Hüseyin, inşallah bax məktəbi bitirdikdən sonra hansı peşəyə yerlənmək istəyirsən? Polisə. Polis olmaq istəyirsən. Mənə ama sən, bilirsən da polis çox önəmli vəzifədir. İnsanların, belə deyim, kişiyində durmaqdır. Cinayətkarın qarşısını almaq üçün çox böyük mübarizələrdən keçəcəksən. Bugünkü gündə sən nümunə və qabaqçı şagirdsənsə, mən inanıram ki, sən polislik vəzifəndə də böyük nailiyyətlər əldə edəcəksən. Və mən bildiyim qədərilə, bax, sənin anan, Məhluqa xanım, şahmat belə deyim, oyunu üzrə, bəli, şahmat oyunu üzrə tədris edir. Dərs deyir və sən də şahmatı sevirsən. Bəli. Anan sənə şahmatı sevdiribdir. Bəli. Aha, uğurların, nailiyyətlərin var mı sənin şahmatdan? Aldığın diplomların, fəxri fərmanların? Yox. Yoxdur, amma yəni oyuna böyük həvəsin, marağın var. Bəli. Məhluqa xanım, sizi xoş gördük. Çox sağ olun. Təşəkkür edirəm, bax, bizə belə gözəl süfrə açdınız. Bizi xoş qarşıladınız, gülər üzlə qarşıladınız. Minnətdaram sizə. Çağdaş Nəsli redaksiyası əməkdaşları adımdan. Çox sağ olun deyirəm bir daha. Bizim üçün qürur verici bir hissdir ki, nümunə və qabaqçı şagirdlərimizi işıqlandırırıq. Onlar da bizim həqiqətən də fəxrimiz olurlar. Bizim başımızı biraz da uca edirlər. Və bu məqamda sizin bir valideyn kimi necə sevindiyinizi haradasa təxmin edirəm. Əvvəla bax, özünüzü təqdim edin. Yəni, vəzifənizi, tutduğunuz vəzifənizi də istəyirsiniz bildirin. Ondan sonra keçək Hüseynlə bağlı biraz söhbət edəyək. Çox gözəl, laf yaxşı. Əvvəla, xoş gəlmişsiniz. Çox sağ olun. Çox təşəkkürümü bildirirəm mən sizə, minnətdaram ki, mən evladıma görə bu qapını açıb gəlibsiniz. Çox sağ olun. Mən özüm ibtidai sinif müəlliməsiyəm, amma ixtisasım elə bir ki, ibtidai sinif müəlliməsidir. Şahmat üzrə İdman Gənclər Şahmat Məktəbində, Şəmkir rayonunda. Şəmkir rayonunda elə. Hə, müəllimə işləyirəm hal-hazırda. Çox gözəl. Hüseyin çox xoşlayır şahmatı, çox sevir şahmatı. O şahmat özündə maraq yarandı, yəni siz... Yox, mənlə barabar dərslərə gedirdi, girirdi. Hə, siz onda maraq oyandı, həvəslidir, örgəndi. Yəni dərslərindən əlavə məşğul olur şahmatla? Olur, olur. Onun əlavə nə ilə məşğul olur? Yəni rəsim... İdmana gedirdi, təkvando ilə məşğul olurdu. Təkvando ilə məşğul olur, yəni maşallah bacarıqlı, istedadlı şahmatı. İndi məşğələ ilə... Yəni, belə vaxt gərginliyi olduğunu... Hazırlıqlara getdiyinə görə biraz məhdudiyyət yaradır. Bəli, bəli. Gözünüz aydın olsun ki, bax, sağ olun. Hüseyin sizin başınızı uca edir. Və siz də sağ olun ki, cəmiyyətimizə, gələcəyimizə belə evlad yetişdirirsiniz. Çox sağ olun, çox sağ olun. Həm savadı üçün əlinə gələn edirsiniz, həm tərbiyəsi üçün bir müəllimə evladı olmaq həqiqətən də qürur verici bir məqamdır, qürur verici bir hissdir. Mən Hüseyni... İnşallah Hüseyin biraz daha böyüsün, o müəllimə evladı olduğunu, belə deyim, olmasıyla o qədər qürur hissi keçirdəcək ki, necə ki, bu indi siz onunla qürur hissi keçirdirsiniz. İnşallah. İnşallah polis olmaq istəyir. Polis akademiyasını bitirmək istəyir. İnşallah. Bəs sizin özünüzdə bir ana kimi, onu hansısa bir vəzifədə görmək kimi bir istəyiniz var mı? Başqa bir vəzifədə görmək istəyirsiniz mi onu? Yəni, özünün həvəsi harada, öz oranı seçib, orada dəstək. Allahın köməkliyindən. Dəstəkləyirsiniz. Dəstəkləyirik. İnşallah. İnşallah. Şəhin, sənin ən çox sevdiyin müəllimə kimdir? Saadət müəllimə. Saadət müəllimə hansı fəndən dərs deyir? Ana dilləri yazı. Sənin ibtidai sinif müəllimədir. Çox gözəl. İbtidai sinif müəllimlərin, bax, çox böyük rolu var Hüseyin. Sənə ilk əlinə qələmi verən, qələmi tutmağı ölkədə. Sənə ana vətən kəlmələri ilk onlar öyrədiblər. İbtidai sinif müəllimə, daha doğrusu bizə ilk onlar öyrədiblər. Sənə də həmçinin
Bax, təşəkkür edirəm buradan. Direktorunuz başda olmaqla bütün müəllimlərinə təşəkkür edirəm. Sənin yəqin ki, musiqi müəllimən ayrıdır. Rəsm müəllimən ayrıdır. Hər iki düzdürmü? Və sən eləcə də orta məktəb təhsilindən əlavə hazırlıqlara da gedir. Yəni ona kənardan dəstək olan müəllimlər də var. Bütün müəllimlərinə və çağdaş dəstək redaksiyası olaraq təşəkkürümüzü bildiririk ki, əziyyət çəkirlər. Müəllimlərin əziyyəti əvəz olunmazdır. Yəni Hüseyin, bilirsən ki, biz qələbə qazandıq. Bundan öncə, bir müddət öncə, təxminən bir iki həftə öncə müharibə şəraitindəydik, amma güclü ordumuzun sayəsində işğal olunmuş torpaqlarımızın azadlığa çıxması münasibətində səni təbrik edirəm. Sağ ol. Azərbaycan gələcək əsgəri kimi, Azərbaycan savadlı balası kimi, Azərbaycan vətəndaşı kimi gözün aydın olsun. Sağ ol. Sən də buradan xalqımızı təbrik elə. Bax, qələbə münasibəti ilə. Torpaqlar alındığı üçün hamını təbrik edirəm. Çox yaxşı, Hüseyin. Biz də bax, səni təbrik edirik. Sənə minnətdarıq. Hüseyin, inşallah, bax, almış torpaqlarımız hansılardır? Bir onları say. Hansı torpaqları alındı? Laçındır, Kəlbəcərdir, Şuşadır, Ağdamdır. Zəngilan aldı, Cəbəcərdir, bəli, Qubadını aldı. Hüseyin, inşallah gələn çəkilişimizi bax, alınmış hansı torpaqlarımızda istəyərsən sənə işıqlandıraq gələn çəkilişimiz, belə işimiz olsun. Qarabağda. Qarabağın hansı bölgəsində bu alınmış adını çəkdiyin? Şuşa. Şuşada. İnşallah Hüseyin, inşallah mənim də arzumdur ki, sənlə Şuşada görüşüm. Sənlə Şuşada gözəl çəkilişimiz olsun. Yetər ki, sən yaxşı oxumağa davam elə. İnşallah. Yetər ki, sən təhsilində uğurlar əldə et, nailiyyətlər əldə et. Həmişə ailənin başını uca et, müəllimlərinin başını uca et. Yaxşı mı? Söz verirsənmi ki, bizə bax, hər zaman yaxşı oxumağa davam edəcəksən və gələcəkdə sən də bugünkü cəsur əsgərlərimiz kimi vətənin torpağı müdafiəsində dayanacaqsan. Bəli. Söz verirsənmi? Bəli. Çox sağ ol. Məlumə xanım, bir daha sizə təşəkkür edirəm, bir daha sizə təbrik edirəm, minnətdarım, təkrar edirəm sizə. İlkanə xanım operatorumuz çox əziyyətimizi çəkir təbii ki, bayaqdan. Mən bilirəm ki, o da sizə təşəkkür edir, İlkanə xanım. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Üst tutub gəlmişsiniz bu qeydə. Əlbəttə, gəlmək də bizim də borcum oldu. Çünki belə balalarımızı işıqlandırmaq, bacarıqlı uşaqlarımızı, savadlı uşaqlarımızı işıqlandırmaq da Çağdaş Dərsi redaksiyasının işidir. Biz də ona görə bugün bu saatda sizi narahat etmişik. Bir daha uğurları bol olsun, yolu daim açıq olsun, səsi daim yüksəklərdən gəlsin. İnşallah. Həmişə bax, üzünüz bu evladınıza görə qapı döyüləndə gülsün inşallah. İnşallah. Təbrik edirəm. Sağ olun. Sağ olun.